Azərbaycan televiziyasının efirində xəbərlərin növbəti buraxılışıdır. Studiyada Dilarə Sədimdir. Hər vaxtınız xeyir olsun. Prezident İlham Əliyev iyulun 6-sında Əl-Cəzair Xalq Demokratik Respublikasının Xarici İşlər və Xaricdəki Milli İcma Naziri Əhməd Attafı qəbul edib. Əhməd Attaf, Əl-Cəzair Xalq Demokratik Respublikasının prezidenti Abdelməcid Təbbunun salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyevin onun dəvəti ilə Ərəb Dövlətləri Liqasının zirvə toplantısında xüsusi qonaq qismində iştirakına görə təşəkkürünü bildirdi. Prezident İlham Əliyev salamlara və Ərəb Dövlətləri Liqasının zirvə toplantısında iştirakə dəvətə görə Əl-Cəzair prezidentinə təşəkkürünü bildirdi və onun da salamlarını Abdelməcid Təbbuna çatdırmağı xahiş etdi. Dövlətimizin başçısı həmçinin Əl-Cəzair prezidentini ölkəmizə rəsmi səfərə dəvət etdi. Əhməd Attaf Azərbaycanın qoşulmama hərəkatına uğurlu sədirliyinə, hərəkatın təsisatlanması istiqamətində həyata keçirdiyi işlərə görə təbriklərini çatdırdı. Dövlətimizin başçısı ölkələrimiz arasında tarixi əlaqələrin olduğunu qeyd etdi. Sovetlər Birliyi dövründə çox sayda azərbaycanlı mütəxəssisin Əl-Cəzairdə fəaliyyət göstərdiyini, bu ölkənin inkişafına öz töhfələrini verdiyini vurğuladı. Eyni zamanda həmin dövrdə Əl-Cəzairdən olan çox sayda tələbənin də Azərbaycanda təhsil aldığını bildirdi. Prezident İlham Əliyev Azərbaycanın qoşulmama hərəkatının təsisatlanması çərçivəsində həyata keçirdiyi işlərdən danışdı. Ölkəmizin təşəbbüsü ilə bu hərəkatın gənclər və parlament ölçülərinin yaradıldığını dedi. Azərbaycanın eyni zamanda qoşulmama hərəkatı çərçivəsində qadın platformasının yaradılması təşəbbüsü ilə çıxış etdiyini, sədrlik dövründə bu istiqamətdə də müvafiq tədbirləri həyata keçirəcəyini vurğuladı. Prezident İlham Əliyev qoşulmama hərəkatına Azərbaycanın sədrliyinin uğurla həyata keçirilməsində göstərdiyi dəstəyə görə Əl-Cəzair tərəfinə təşəkkürünü bildirdi. Görüşdə Azərbaycanla Əl-Cəzair arasında əlaqələrin müxtəlif sahələrdə, o cümlədən enerji sahəsində inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıldı. Beynəlxalq təşkilatlar çərçivəsində həmçinin OPEC Plus formatında əməkdaşlıq məsələləri müzakirə olundu. Prezident İlham Əliyev iyulun 6-sında Nepal Federativ Demokratik Respublikasının Xarici İşlər Naziri Narayan Prakash Saudu qəbul edib. Bakının gözəlliyinin onu valeh etdiyini deyən Narayan Prakash Saud, Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin qısa müddət ərzində böyük nailiyyətlər əldə etdiyini vurğuladı. Azərbaycanın inkişaf etməkdə olan ölkələr üçün nümunə olduğunu dedi. Nepalın Xarici İşlər Naziri ölkəmizin qoşulmama hərəkatına uğurlu sədirliyi münasibəti ilə təbriklərini çatdırdı. Nepallı tələbələrin Azərbaycanın təqdim etdiyi təqaüd proqramları çərçivəsində təhsil aldıqlarını deyən qonaq buna görə minnətdarlığını bildirdi. Prezident İlham Əliyev Azərbaycanla Nepalın beynəlxalq təşkilatlar çərçivəsində səmərəli əməkdaşlığını qeyd etdi. Ölkələrimiz arasında münasibətlərin həmişə yaxşı olduğunu, lakin əlaqələri daha da genişləndirmək üçün böyük imkanların mövcudluğunu vurğuladı. Dövlətimizin başçısı ölkəmizin təşəbbüsü ilə Qoşulmama Hərəkatı Parlament Şəbəkəsinin və Qoşulmama Hərəkatı Gənclər Təşkilatının yaradıldığını dedi. Hazırda Qoşulmama Hərəkatının qadınlar platformasının yaradılması üzərində iş aparıldığını qeyd etdi. Prezident İlham Əliyev Azərbaycanın Qoşulmama Hərəkatına sədirliyinin uğurla həyata keçirilməsində göstərdiyi dəstəyə görə Nepala təşəkkürünü bildirdi. Görüşdə ölkələrimiz arasında biznesin, iqtisadi ticari əlaqələrin inkişaf etdirilməsi, bu xüsusda nümayəndə heyətlərinin mübadiləsi məsələləri müzakirə olundu. İyulun 6-sında Prezident İlham Əliyev BMT-nin Cenevrədəki ofisinin baş direktoru Tatiana Valavayanı qəbul edib. Tatiana Valavaya Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Nazirlər Görüşündə BMT-ni təmsil etdiyinə görə məmnunluğunu bildirdi və Azərbaycanın hərəkatda uğurlu sədirliyi münasibəti ilə təbriklərini çatdırdı. O, BMT-nin Cenevra ofisi və Cenevrədə ixtisaslaşmış BMT təşkilatları ilə ölkəmiz arasında əməkdaşlığın uğurla inkişaf etdiyini vurğuladı. Tatiana Valavaya BMT-nin qadınlar davamlı inkişaf məqsədi üzrə təşəbbüsünün inkişaf etdirilməsində Azərbaycanın verdiyi dəstəyi yüksək qiymətləndirdi. Prezident İlham Əliyevin minaların təmizlənməsi üzrə yeni dayanıqlı inkişaf məqsədinin yaradılması təşəbbüsünün çox dəyərli və vacib olduğunu vurğuladı. O, BMT çərçivəsində üzv dövlətlərlə birgə bu istiqamətdə müzakirə aparılmasının mümkünlüyünü və önəmini diqqətə çatdırdı. Dövlətimizin başçısı Azərbaycanın Qoşulmama Hərəkatının sədri kimi təşkilatın təsisatlanmasına və ölkəmizin multilateralizmə daim böyük əhəmiyyət verdiyini bildirdi. Hərəkatın təsisatlanması istiqamətində ölkəmiz tərəfindən aparılan işlərin, xüsusilə də Parlament Şəbəkəsinin və Gənclər Təşkilatının yaradılması təşəbbüslərini qeyd etdi. Prezident İlham Əliyev həmçinin Azərbaycanın Qoşulmama Hərəkatı çərçivəsində qadın platformasının yaradılması istiqamətində təşəbbüslə çıxış etdiyini vurğuladı. Azərbaycanın Ermənistan işğalından azad edilmiş torpaqlarımızın
rayonlarının minalarla çirkləndirilməsi problemi ilə üzləşdiyini qeyd edən dövlətimizin başçısı minaların təmizlənməsinin də dayanıqlı inkişaf məqsədi kimi təsbit olunmasının vacibliyini bildirdi. Prezident İlham Əliyev Azərbaycanın qoşulmama hərəkatı çərçivəsində minaların təsirinə məruz qalmış ölkələrin həmfikirlər qrupunun yaradılması təşəbbüsü ilə çıxış etdiyini və ölkəmizin humanitar mina təmizləmə sayəsində müasir texnologiyalardan effektiv şəkildə istifadə etdiyini bildirdi. Dövlətimizin başçısı vurğuladı ki, 2020-ci ilin noyabrın 10-undan sonra 300-dən çox azərbaycanlı mina partlaması nəticəsində həlak olub və ya ağır yaralanıb. Görüşdə BMT sistemində çalışan Azərbaycan vətəndaşlarının mövcud kvotalara uyğun olaraq sayının artırılması məsələsinin vacibliyi də müzakirə edildi. Prezident İlham Əliyev qoşulmama hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşündə Fransanın öz müstəmləkə keçmişinə, qanlı müstəmləkə cinayətlərinə və soyqırma aktlarına görə qoşulmama hərəkatına üzv olan Afrika, Cənubi Şərqi Asiya ölkələrindən və digər ölkələrdən üzr istəməli olduğunu diqqətə çatdırıb. Dövlət başçısının Fransa ilə bağlı çıxışından bir hissəsini təqdim edirik. Neokolonializmi hələ də davam etdirən ölkələrdən biri Fransadır. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər Fransız müstəmləkə imperiyasının iyrənc qalıqlarıdır. Fransa, Qəmər adalarının Mayot adası üzərində suverenliyinə, həmçinin Yeni Kaledoniya xalqının, o cümlədən özünün digər dəniz aşırı icma və ərazilərində yaşayan xalqların hüquqlarına hörmət etməlidir. Mən öz haqq işlərini və azadlıq arzularını beynəlxalq ictimaiyyətə çatdırmaq üçün Bakı Nazirlər Görüşü çərçivəsində tədbir keçirəcək Fransanın dəniz aşırı icma və ərazilərindən olan hörmətli nümayəndələri salamlayıram. Fransanın soyqırımla müşahidə edilən hakimiyyəti dövründə 1,5 milyona yaxın Əlcəzairli qətli yetirib. Hələ də Paris Muzeyində Əlcəzairli azadlıq döyüşçülərinin kəllə sümükləri, müharibə qənimətləri kimi saxlanılır. Bu utanc verici və iyrənc hərəkətdir. Biz Fransa Prezidenti Emmanuel Macrondan həmin qəhrəmanların qalıqlarını Əlcəzairə təhvil verməsini tələb edirik. Özünü yalandan insan haqlarını və beynəlxalq hüququn müdafiəçisi kimi qələmə verən Fransa hələ də digər ölkələrin daxili işlərinə müdaxilə edir. Fransa qoşunların bu yaxınlarda Mali və Burkina Faso'da çıxarılması onun Afrikadakı amansız neokolonializm siyasətinin uğursuzluğa məhkum olduğunu bir daha göstərdi. Təəssüf ki, Fransa Azərbaycanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyərək geosiyasi rəqabət, xarici hərbi mövcudluq və orientalizm müstəmləkəçilik siyasəti ilə Cənubi Qafqaz regionunda eyni mənfur təcrübəni tətbiq etməyə çalışır. Fransa 20-ci əsrin ikinci yarısı boyunca Əlcəzairdə və özünün dəniz aşırı ərazilərində, Sakit Okeanda, Fransa Polineziyasında bir neçə nüvə silahı sınağı keçirmiş və bununla da qlobal səviyyətə ətraf mühitin deqradasiyasına yerli icmalarda ciddi sağlamlıq problemlərinə səbəb olmuşdur. Fransa öz müstəmləkə keçmişinə, qanlı müstəmləkə cinayətlərinə və soyqırım aktlarına görə qoşulmama hərəkatına üzv olan Afrika, Cənub Şərqi Asiya ölkələrindən və digər ölkələrindən üzr istəməlidir. Bir neçə gün əvvəl Niderlandın kralı ölkəsinin müstəmləkə keçmişinə və qul ticarəti ilə məşğul olduğuna görə rəsmən üzr istəyib. Biz onun fransız əmkarını da həmin hərəkət etməyə çağırırıq. Heç vaxt olmamaqdansa gec olması yaxşıdır. Əcdadları müstəmləkə siyasətinə məruz qalmış, qul kimi istifadə olunmuş, öldürülmüş, işgəncələr verilmiş və alçaldılmış insanlardan milyonlarla insanın qarşısında üzr istənilməsi yalnız Fransanın tarixi günahının etirafı deyil, həm də Fransanın Əlcəzairli yeniyetmənin vəhşicəsinə öldürülməsindən sonra üzləşdiyi dərin siyasi, sosial və humanitar böhranın nəticələrini aradan qaldırmasına kömək edəcək. Fransada, xüsusilə də mediada və internetdə
etnik azlıqlara karşı davamlı ve geniş şekilde yayılmış irkçi, ayrı seçkili salan fikirler, resmi şəxslər ve parlamentin iki palatasının üzvləri tarafından irqi nifrət karakterli çıxışlar getdikcə artmaqdadır. Bu yaxınlarda Əl-Cəzair əsilli 17 yaşlı yeniyetmənin Fransa polisi tərəfindən qətli yetirilməsi bu ölkədə irkçiliyin və islamofobiyanın daha bir əlamətidir. Bu baxımdan biz BMT-nin polisin ateş açmasını pisləyən və Fransanı hüquq mühafizə orqanlarında irkçilik və ayrı seçkiliyin dərin problemlərini ciddi şəkildə həll etməyə çağıran bəyanatını dəstəkləyirik. Fransa hətta Korsika dilinə qadağa qoyur və etnik azlıqlar konsepsiyasını qəbul etmir. Lakin eyni zamanda özünü Azərbaycandakı erməni milli azlığının müdafiəçisi kimi göstərməyə çalışır. Bu, riyakarlıq və ikili standartlardan başqa bir şey deyil. Fransa hakimiyyəti başqalarına mühazirə oxumağa cəhd etmək əvəzinə öz ölkəsində bu cür narahat edici meyillərə mübarizə aparmalıdır. Azərbaycanın qoşulmama hərəkatının sədrliyi çərçivəsində Bakıda keçirilən nazirlər toplantısına paralel olaraq müstəmləkəçiliyin tamamilə aradan qaldırılmasına doğru mövzusunda beynəlxalq konferans keçirilib. Konferansda Fransadan və onun müstəmləkəsi olan bir sıra dəniz aşırı ərazilərindən Yeni Kaledoniya, Fransız Polineziyası, Fransız Qviyanası, Martinik, Valis və Futuna, eləcə də Salomon adaları rəsmi qonaqlar və siyasətçilər çıxış ediblər. Sonda beynəlxalq konferansın yekunlarına əsasən bəyannama qəbul edilib. Konferans iştirakçıları Bakı təşəbbüs qrupunun yaradılması barədə razılığa gəliblər. Müstəmləkəçiliyin tamamilə aradan qaldırılmasına doğru mövzusunda təşkil olunan konferansda Fransanın həyata keçirdiyi kolonializm siyasəti müzakirə olunub, irqçi cinayətlər pislənilib. Fransa Yeni Kaledoniyanı müstəmləkə altında saxlayır. Ölkəmizdə 2021-ci ildə məcburi şəkildə 3-cü referendum keçirildi. Biz pandemiya ilə əlaqədar bunun təxirə salınmasını istəyirdik. Fransa davamlı olaraq legitimliyi ilə bağlı beynəlxalq forumlarda çıxış edir. Ölkəmiz öz tarixinə bağlıdır. Biz öz müqəddəratımızla bağlı ədalət istəyirik. Biz referendumun keçirilməməsi ilə bağlı çağırış etmişdik. Amma Fransa 2000 əsgər göndərərək bu referendumun məcburi yolla həyata keçirilməsini təmin etdi. Konferansda həmçinin müstəmləkədən əziyyət çəkən xalqların haqq səsinin eşidilməsi baxımından bu kimi tədbirlərin əhəmiyyəti xüsusi vurgulandı. Qoşulmama hərəkatının qəbul etdiyi qətnamələr həyata keçirilməlidir. 2013-cü ilin yanvarın 13-də qəbul edilən bəyanatda deyilir ki, bizim ərazilərin xalqlarına imkan verilməlidir ki, onlar öz inkişaf istiqamətlərini və hökumətlərini seçə bilsinlər. Bugün bu konferansda iştirakımız da səsimizi dünyaya çatdırmaq və beynəlxalq norma və prinsiplərin həyata keçirilməsini tələb etməyimiz baxımından olduqca əhəmiyyətlidir. Konferansda həmçinin Fransada son dövrlər baş verən ixtişaşlara və media orqanlarının üzləşdiyi antidemokratik əməllər barədə də danışıldı. O da bildirildi ki, rəsmi Parisin bugünkü siyasəti Cənubi Qafqazda heç də davamlı sülhə xidmət eləmir. Sonra beynəlxalq konferansın yekunlarına əsasən bəyannama qəbul edildi. İştirakçılar Fransız müstəmləkəçiliyinə qarşı Bakı təşəbbüs qrupunun yaradılması barədə razılığa gəldilər. Sənəddə Martinika, Qayana, Yeni Kaledoniya, Fransız Polineziyası, Ollis və Futuna, Salomon adalarının müstəqillik tərəfdarları və milliyyətçiləri, habelə Azərbaycan və Fransa nümayəndələri müstəmləkəçi və neokolonial praktika ilə mübarizədə qoşulma mərkəzinin prinsipial mövqeyinin əsaslı və aktual olduğunu vurguladılar. İştirakçılar həmçinin Fransanın xarici ərazilərində müstəmləkə vəziyyətini nəzərdən keçirdikləri, habelə ədalət və azadlıq uğrunda mübarizədə özlərinin həmrəylik şəbəkələrini qurmaq barədə razılığa gəldikləri də sənəddə qeyd olundu. Niftullah Məmmədli, Mümtaz Xəlilzadə, ASTV Xəbər. Qoşulmama hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşü ilə paralel keçirilən müstəmləkəçiliyin tamamilə aradan qaldırılmasına doğru mövzusunda keçirilən beynəlxalq konferans sonunda işini mətbuat təmsilçilərinin suallarını cavablandırmağa başa çatdırıb. Bugün Karib adaları, Cənubi Amerika, Sakit Okean və Hind Okeandakı ərazilərdə Fransa dövlətinin müstəmləkəçilik siyasətinin fəsadları açıq-aşkar görünür. Qoşulmama hərəkatı çərçivəsində müstəmləkəçi və neokolonial təcrübələrə qarşı mübarizədə prinsipial mövqe ortaya qoyuldu. Mətbuat konferansında suallar cavablandırılarkən belə deyildi. Bildirildi ki, bütün qitələrdən 120 ölkəni birləşdirən qoşulmama hərəkatı beynəlxalq hüququn fundamental prinsipləri, eləcə də Bandung prinsipləri və xalqların mənafiəyə əsasında müstəmləkəçiliyə qarşı mübarizədə qlobal platforma kimi çıxış edir.
Biz təxminən bir neçə gün bundan öncə Fransada ezamiyədə idik və ezamiyəmiz təxminən Nanter şəhərində 17 yaşlı Əlcəzair əsilli gəncin Fransız polisi tərəfindən öldürülməsinə təsadüf elədi və biz orada həmin xaotik vəziyyəti yaşadıq, gördük Fransız polisləri insanlara qarşı hansı formada qəddarlıq göstərir, nümayiş elətdir. Hətta biz özümüz təhdid olunduq jurnalist olaraq, üzərimizə silahlı hücum oldu, fotokameramız əlimizdən alındı, sındırıldı. Yəni bunları biz orada yaşadıq, gördük. Mən sizin hər birinizdən ayrı-ayrılıqda buna cavab almaq istəyirəm. Fransada baş verən bu xaotik vəziyyətin altında nə dayanır, nə gizlənir? Hazırda Fransada olan qarşıdurmalar Emmanuel Macronun siyasəti nəticəsində yaranıb. Azad şəkildə sözünü demək istəyən insanlara güc tətbiq edilir və onlar susdurulur. Dövlətə edilən müraciətlər gərginliklə qəbul olunur. Gənclərin öldürülməsi, polis zorakılığı, haqsız yerə həbsləri buna nümunə göstərmək olar. Fransada son seçkilərdə Emmanuel Macronun prezident seçilməsindən sonra hər kəs bilirdi ki, bu ölkə tənəzzülə doğru gedir. Macronun islahatları müsbət effekt vermədi. Bugün Fransaya getsəz görərsiz ki, tələbələr, kasıb ailələr aşağı büdcəli yemək almaq üçün növbələr yaradır, uzun sıralar əmələ gətirirlər. Səhiyyə, təhsil və digər sahələrdə hər şey mənfiyə doğru gedir. Hazırda insanlar Parisdə üsyan edirlər. Fransa hazırda vaxtilə yürütdüyü müstəmləkə siyasətinin cəzasını çəkir. Bugün orada baş verən hadisələr Fransa üçün əkdiyini biçmə zamanı olduğunu göstərir. Fransa tərəfindən Martinika xalqına qarşı irqçilik həyata keçirilir. Fransa quldarlıq sistemi yaradıb və dövlət strategiyasının təməlində bizim xalqı fransızlarla əvəz etmək dayanır. Onlar bunu ən iyrənc formada həyata keçirirlər. Qida məhsullarına, yeraltı su mənbələrinə, zərərli maddələr qataraq xalqımızın sağlamlığına təhlükə yaradırlar. Hazırda Martinika prostat xərçəngi xəstəliyinə görə liderdir. Dırnaq arası liderdir, yəni. Fransa bunu genetik xəstəlik adlandırsa da, bu birbaşa onların törətdiyi soyqırımıdır. Bugün Fransanın özündə baş verən hadisələri əhali dərk edir. Bütün şəhərlərdə əhali ayağa qalxıb. Bu təəccüblü deyil, gözlənilən idi. Bir, iki, hətta üçüncü nəsil Fransa siyasətindən əziyyət çəkir. Fransadakı polis zorakılığına qarşı indi fikir bildirsək, Macron deyəcək ki, bu belə deyil. Məsələ, Fransada öldürülən gəncin milliyyəti deyil, bir gəncin öldürülməsindən söhbət gedir. Biz müşahidə etsək, görərik ki, əziyyət çəkənlər fransızlar deyil. Bu, indiyə dək davam edir. Kamil Eldaroğlu, Niftullah Məmmədli, Xalid Əliyev, Vüsal Qaraca, AzTV Xəbər. Fransa müxtəlif regionlarda müstəmləkə siyasətini hələ də davam etdirir. Bu ölkə insan hüquqlarına hörmət etməli və müstəmləkə səhifəsini bağlamalıdır. Müstəmləkəçiliyin tamamilə aradan qaldırılmasını doğru mövzusunda keçirilən beynəlxalq konfransının iştirakçıları bu barədə əməkdaşlarımızla fikirlərini bölüşüblər. Important intervention by the president of Azerbaijan. Azərbaycan prezidentinin Fransa müstəmləkəçiliyi ilə bağlı çıxışından təsirləndim. Dövlət başçısı çıxışında çox dürüst və cəsarətli idi. Çünki bugün Fransada irqari seçkilik davam edir. Bu, həmin ölkənin müstəmləkə siyasətində xüsusilə müşahidə olunur. Biz dünyaya çağırışlar eləmişik ki, belə halların qarşısı alınsın. Fikrimcə, qoşulmama hərəkatı qlobal gündəliyi müzakirə eləmək üçün əla fürsətdir. Bu, çox vacib platformadır. Bizə müstəmləkəçiliyin tamamilə aradan qaldırılmasına doğru mövzusunda keçirilən konfransda bu məsələ barədə açıq danışmaq üçün imkan yaranıb. Beynəlxalq səviyyədə Fransa ilə bağlı səsləndirilən fikirlər xalqımız üçün çox böyük ruh yüksəkliyi doğurdu. Fransa kimi müstəmləkəçi ölkələr BMT-nin Afrika mənşəli insanların hüquqları ilə bağlı qərarına əməl etmirlər. Bunu Fransada yaşayan digər millətlər də yaşayır. Fransa torpaqlarımıza gələndə dedi ki, burada heç kim yoxdur, bizi görməzdən gəldi. Dedi ki, artıq torpağın sahibi var. O gündən indiyə dək bizdə məktəb tikmək, kağız istehsal eləmək və ya memarlıq nümunəsi yaratmaq üçün Fransanın dırnaqarası mükəmməl nümayəndəsindən icazə almaq lazımdır. O, imtina da eləyə bilər. Hüququmuz əlimizdən alınıb. Torpaqlarımızın 90% Fransanın işğalı altındadır. Fransa təbii resurslarımızı mənimsəyir. Məmurlar Fransa tərəfindən təyin olunur. Ölkədə sosial-iqtisadi vəziyyət ağırdır. Il s'agit pas d'appréciation, il s'agit de méfait.
Fransanın yürüttüyü siyasetin mahiyyəti insanlıq ləyaqətimizi alçaltmaq və sonra da bunu inkar etməkdir. Yəni bizi insan varlığı olmayan, yarım insan, əşya kimi statuslarla səciyyələndirirlər. Bizim vətəndaşlıq hüququmuz yoxdur. Yaşlı nəsli buna inandırmağa, gəncləri də bu düşüncədə formalaşdırmağımıza məcbur edirlər. İrqçilik siyasətinə yox deyirik. XIX əsrdən bu günə kimi Fransa kolonializm siyasəti həyata keçirir. Haitinin əhalisi qula çevrilib. Fransa hələ də bu siyasətini davam etdirir. Sanki bununla nəfəs alır. Torpaq ona aid olmasa da, başqalarının torpaqlarında müstəmləkə siyasəti aparır. Burada olmağımız bizim üçün böyük fürsətdir. Çünki səsimizi bütün dünyaya çatdıra bilirik. Qoşulmama hərəkatının əlaqələndirmə bürosunun qoşulmama hərəkatı meydana çıxan çağırışlarla mübarizədə birgə və qətiyyətli mövzusunda Bakıda keçirilən nazirlərin iki günlük görüşü başa çatıb. Görüşün yekunu olaraq Bakı bəyannaməsi qəbul edilib. Xarici İşlər Naziri Ceyhun Bayramov bildirib ki, bu görüş üzv ölkələrin ümummilliyini və əməkdaşlıq ruhunu göstərib. Bəşəriyyət hazırda böyük problemlərlə üz-üzədir və hərəkat bu çağırışların aradan qaldırılmasında mühüm rol oynayır. Azərbaycan bundan sonra da təsisatın maraqları naminə sülh və inkişafla bağlı səmərəli fəaliyyətini davam etdirəcək. Hərəkata sədrlik Ugandadan sonra Özbekistana keçəcək. Bakı bəyannaməsi ilə yanaşı təsisata üzv ölkələrin Parisdə keçiriləcək Olimpiya və Paralimpiya oyunlarının layihəsi, həmçinin Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı sənəd qəbul edir. Yanvar ayında təqdim olunan bizim sədirliyimizlə bağlı olaraq bütün sənədlər paketi tam razılaşdırıldı və təsəvvür etmək üçün 1356 maddədən ibarət olan bir sənəddir, bu əsas sənəd. Bundan başqa isə bir sıra əlavə sənədlər də qəbul olunmuşdur. Azərbaycan təşəbbüsü ilə son illər ərzində ilk dəfə olaraq hərəkatın tarixində ilk dəfə olaraq Qoşulmama Hərəkatı ölkələrinin parlamentlərarası əməkdaşlıq platformasını yaradılmasını və gənclər təşkilatının yaradılmasını və təsis edilməsini qeyd etmək istərdim və bugün NAM Qoşulmama Hərəkatı sədirlik üçlüyü, yəni keçmiş sədir, indiki sədir və gələcək sədir iştirakı ilə Qoşulmama Hərəkatı Gənclər Təşkilatının baş ofisinin Bakı şəhərində açılışı, rəsmi açılışı prosedurda oldu. Bakıda keçirilən növbəti qoşulma hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşü və qəbul edilən Bakı bəyannaməsi ilə bağlı tədbir iştirakçıları təəssüratlarını bölüşüblər. Azərbaycanın təşkilatçılığı ilə Bakıda keçirilən qoşulmama hərəkatının növbəti konferansını yüksək dəyərləndirirəm. Məncə, tərəflər bütün müzakirə edilən məsələlərdə razılığa gəldi və iştirakçılar istədikləri mülahizələri söyləyə bildilər. Təşkilatçılıq çox yaxşı idi. Of course, thanks. I think those two dates have reiterated the solidarity. Beynəlxalq konferans bizə bir çox yeni məsələləri öyrənməyə və fikirlərimizi açıq formada bəyan etməyə şərait yaratdı. Düşünürəm ki, biz bir sıra qlobal məsələləri müzakirə edə bildik. Xüsusilə də bugün dünyada kolonializasiyadan əziyyət çəkən dövlətlərin yanında olmağa, onlara dəstək verməyə çalışdıq. Bakı bəyannaməsinin qəbul edilməsi bu istiqamətdə atılan müsbət addımlardan biridir. Nations that still suffer from colonization. Oui, en effet, nous sommes grandement satisfaits. Tədbirin bugün müzakirə olunan mövzuları və onların həlli üçün iştirakçıların dünyaya çağırışlar etməsi təqdirə layiq haldı. Bugün biz burada iştirakçı qismində çıxış edirik. Amma hərəkatın bir parçası olmaq, üzv dövlət olmaq arzusundayıq. Konfransın müsbət nəticələrini gözləyəcəyik. Well, the Baku Declaration, I think, is comprehensive. Bakı təşəbbüs qrupunun yaradılması məncə hər tərəfli suallarımızın cavab tapmasına kömək edəcək. Deyiləcək bütün məqamlara bu tədbirdə toxunduq. Gələcəkdə toplanışımızın nəticə verəcəyinə ümid edirəm. We have been delighted to be once again here in Baku. Azərbaycan rəhbəri ilə yenidən Bakıda hərəkatın yüksək səviyyədə tədbiri keçirildi. Bu çox sevindirici haldır.
Çünkü Azerbaycan demokratik değerlerin korunması ile bağlı dünyaya güçlü mesajlar verir. Bugün başta beyanamanın kabul edilmesi de bunun bariz nümunesidir. Koşulma Hərəkatının Əlaqələndirmə Bürosu Nazirlər Görüşü çərçivəsində Hərəkatın Gənclər Təşkilatının Mənzil Qərargahının rəsmi açılış mərasimi keçirilib. Tədbirdə iştirak edən Xarici İşlər Naziri Ceyhun Bayramov çıxışında Koşulmama Hərəkatının Gənclər Təşkilatının yaradılmasının Azərbaycanın hərəkata sədrliyi dövründə irəli sürdüyü ən uğurlu təşəbbüslərdən biri olduğunu qeyd edib. Bu xüsusda Gənclər Təşkilatının Mənzil Qərargahının rəsmi açılışının keçirilməsinin hərəkatın tarixində əlamətdar hadisələrdən biri olduğunu bildirərək bu münasibətlə öz təbriklərini çatdırıb təşkilata bundan sonraki fəaliyyətində uğurlar arzulayıb. Açılış mərasimində həmçinin Gənclər Təşkilatının fəaliyyətinə dair hesabat video çarxı nümayiş olunub. Mərasimin sonunda Qoşulmama Hərəkatının sədrlik üçlüyünün üzvləri Xarici İşlər Naziri Ceyhun Bayramov, Vinicius Sella, Bolivar Respublikası Xarici Əlaqələr üzrə Xalq Hakimiyyəti Naziri İvan Gilpinto və Uqanda Respublikasının Xarici İşlər Naziri Cici Odongo, həmçinin Azərbaycanın Gənclər və İdman Naziri Fərid Qayıbov təşkilatın xatirə kitabına öz ürək sözlərini yazıblar. Ermənistan Başnaziri Nikol Paşinyan tərəfindən hökumətin 6 iyul tarixli iclasında Azərbaycan əleyhinə beynəlxalq ictimaiyyət arasında yanlış təəssürat yaratmaq məqsədi daşıyan fikirləri tamamilə əsassızdır. Bu fikirlər Azərbaycanın Xarici İşlər Nazirliyinin yaydığı məlumatda yer alıb. Məlumatda deyilir, Ermənistan tərəfindən beynəlxalq hüququn norma və prinsiplərinə və üç tərəfli bəyanat çərçivəsində öhdəliklərinə uyğun olaraq erməni qüvvələrinin Azərbaycan ərazilərinə çıxarmaq əvəzinə ərazimizdə mövcud olan silah qüvvələrin Ermənistana məxsus olmadığına dair işğal dövründə səsləndirilən iddiaların təkrarlanması bu ölkənin yanlış siyasətdən əl çəkmədiyini göstərir. Ermənistan Respublikasının Müdafiə Nazirliyinin komandanlığı altında fəaliyyət göstərən və Ermənistan məhkəmələri tərəfindən məhkum olunan silahlı qüvvələrin Ermənistana məxsus olmadığını iddia etmək heç bir məntiqə sığmır. Azərbaycanın ərazilərini işğal altında saxlamaqla və qonşu ölkələrə qarşı ərazi iddiaları irəli sürməklə özünü blokadada saxlayan Ermənistanın Azərbaycanın kommunikasiyaların açılmasında maraqlı olmadığını iddia etməsi və üç tərəfli bəyanatı zidd olaraq Ermənistanın Naxçıvana maneəsiz keçidi təmin etməkdən imtina etməsi Ermənistanın öhdəliklərini heçə saydığını nümayiş etdirir. Ermənistan tərəfi həqiqətən də sülhə maraqlıdırsa, Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə yalnız sözdə deyil, əməldə də riayət etməli. Bölgədə sülh və təhlükəsizliklə təhdid olunan erməni silahlı qüvvələrini Azərbaycan ərazisindən dərhal çıxarmalıdır. Albaniya Respublikasının prezidenti Bayram Begay iyulun 6-sında ölkəmizə rəsmi səfərə gəlib. Heydər Əliyev Beynəlxalq Aeroportunda Ali Qonağın şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Prezident Bayram Begay və xanımı Armanda Begay hava limanında Başnazirinin birinci müavini Yaqub Eyyubov və digər rəsmi şəxslər qarşılayıblar. Və son olaraq qaynar xəttimizi diqqətinizə çatdırıq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə də məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə bizimlə əlaqə yaratmaq mümkündür. Belə bu saata bu qədər. Hadisələrin gedişatını ATV xəbərlə izləməkdə davam edin. Sağ olun, görüşənədək.